yaşayan bir obraz olduğuna göre. Ses gitti yoksa? Ekrana nasıl geldi ya? Yaygın çıktı. Eşdirsiz mi? Aha belli eşdirim. O Rusya'da yaşadığına göre ona az müracaat edirəm, ama o olabilir. Ama ben özlüyümde Gülten Demirli'ni aslında elə üçüncü güclü obrazımı hesab edirəm. Ve özümün rəğbətimi de soruşsanız elə en çok belki de onadır. Növbəti romanlarda da o Vaşaq ləqəbli Gülten Demirli iştirak edəcək. Çok teşekkür ederim. Bir şey de etiraf edeyim ki, ben bütün romanlarınızı okumuşam. Ərvin Məlumədən fərqli olaraq. Sadəcə Qisas Gecəsi məndə kitab olurla risk etmədim oxumağa. Çünki Mübariz İbrahimov haqqında çox tədbirlərdə iştirak etmişdim. Çox onunla bağlı videolara baxdım və bildim ki, oxuya bilməyəcəm. Yəni, həddən artıq mənə pis təsir idi. Yeganə sizin oxumadığım kitabınız Qisas Gecəsidir. Mən də Çinara xanım bir şey yeri gelmişken qeyd edim ki, bir uşaqlardan idi deyəsən o sualı vermişdi, yaşayırsınız mı obrazı? Mən də dedim ki, məsələ Mübariz İbrahimovu yaşamaq çətin oldu. Mən doğrudan da mütləq o hissi keçirtməyə çalışdım. Yoxsa belə quru-quru yazanlar olur, mənə heç kəs məndən inciməsin, onun haqda yazılanlar o qədər çoxdur ki, roman yox ha, belə məqalə tipli, esselər, hekayələr. Hətta artıq sönük görünür. Nəyə görə? Çünki o hissi yaşamadan yazılır. Mən o hissi yaşamaq üçün çox çalışdım ki, bax, mən özüməm. Mübariz yox, mən. Bu qərara gəlmişəm. Və gələ bilərəmmi? Birincisi, mən bu qərara gələ bilərəmmi? Gedib səngərdən icazəsiz çıxım, gedim düşmənin üstünə. Şimdi də hiss elədim ki, o var. Laf dərindiydə o, necə deyərlər, Türk babalarımızdan gələn o his, o qəhrəmanlıq hissi var. Çox özür istəyirəm. Çox özür istəyirəm, Yaxan müəllim sizdən dönə-dönə. Xahiş edirəm, səsi olan hər kimsə səsi bağlasın. Xahiş edirəm, S10 plus. Hər kimsənin səsi zəhmət olmasa bağla. Təşəkkür edirəm. Və onu dərk etmək üçün günlərlə, saatlarla düşünürdüm və bu düşüncəmə Mübarizin ruhuna daxil olmağa o qədər əziyyət çəkirdim və bunda müxtəlif vasitələrdən də istifadə edirdim. Biri də əsas musiqidir. Doğrusu, musiqi axtarmaq üçün çox özümü əziyyətə salmadım. Bildiyim, tanıdığım əlimin altında olan musiqilərdən ilk yarayan, xoşuma gələn eşidərsiniz yəqin ki, Türkiyədə Aşıq Veysəl, gözləri kör olan bir müasir aşıq olub. Onun uzun incə bir yoldayam. Gediyorum gündüz gecə, belə bir. Onu oxuyanlar çoxdur, amma Tarkanın ifasında daha çox bəyəndim və yüzlə dəfələrlə, ən azı yüzdən çox dəfələrlə mən onun romanı yazan vaxtı dinləmişəm. Bəlkə də çoxları burada heç bir uyğunluq görə bilməz. Amma mən bir uyğunluq tapmışam, mənə yardımcı olub o. Necə ki, cəhənnəmdən gələn səsdə heç vaxt girovluqda olmayan bir yazıcı, orada girov Səidin hisslərinə daxil olmaq üçün əziyyət çəkirdim. Onda İbrahim Tatlısəsin bir qulunu çox sevdim. Belə bir mahnısı var. Diqqətlə baxanda görünür ki, əslində məhəbbət mahnısıdır. Ancaq mən onu o cür dinləmirdim. Sadəcə oradakı musiqidəki o kədəri götürmüşdüm. Onu da yüz dəfələrlə dinləyirdim ki, Səidin ruhuna daxil ola bilim. Nəhayət sözümün qısası, Mübarizdə mən buna çox çətinliklə nail oldum və bu mənim səhhətimə çox böyük zərbə oldu. Həmin roman yazılandan bir az sonra mən artıq kardioloqa müraciət etməli oldum. Təsəvvür edin. Çox təşəkkür edirəm. Həqiqətən Mübarizin ölümü. Mənə ən pis təsir edən şey Mübariz öldükdən sonra belə onun əlini açmamışdılar.
insana çox həddən artıq pis təsir edir. Yəni ölüsündən belə qorxmuşdular. Qorxmuşdular. Bəli. Əlini belə açmağa cəsarət etməmişdilər. Çox təşəkkür edirəm. Buyurun, Amik. Təşəkkür edirəm. İndi isə söz Həsənli Akifə verilir. Buyurun. Təşəkkür edirəm, Nami. Mən qonağını salamlayıram. Salam. Mən sizə soruşacağam. Heç sizin ailənizdə sizdən əvvəl yaş olubdu? Necə? Sizdən əvvəl ailədə yazıcı olubdu. Akif. Sizin ailəniz sizdən əvvəl olubdu. Yox, yox, olmuyor. Hepsi malumdur ki ne yaptı siz... olmuyor, ne şair olmuyor, ne polis olmuyor. Yani polis ona göre deyirəm ki yazdığım o yönlədi olmuyor. Qohumlarda da hətta heç polis olmuyor. Hər kəsi malumdur ki siz Şamaxı şəhərində anadan olmuşsunuz. Bəs niyə yoxdur? Bəs nə? Bəs niyə el atlı ləqəbi? Hə, bab, suala fikir verin, deyir Şamaxdan adını olmuşsunuz. Yəni, bu uşaq elə bil ki, bilir ki, Şamaxıda el at məsələsi biraz az işlənən bir məsələ olub. Çox maraqlı sualdır. Yəni, mən ilk yazmağa başlayanda şeir yazırdım. Şeir kitablarım çap olundu. Və onda şair təxəllüsü axtarırdım özümə. Bu sözdən xoşum gəldi, götürdüm. Təxmini bilirdim el at nədir. Ancaq sonra məlum oldu ki, mənim hətta iki, bu imza ilə iki şeir kitabım çıxdı. Məlum oldu ki, mən çox da elə dərin bilmirəm. Yəni, mənə öyrətdilər yavaş-yavaş bu sözün mənasını. Daha dərindən sonradan öyrəndim. Hətta ilk dəfə Yatsılar Birliyində o şeir kitabımı aparanda rəhmətli Fikrət Sadıq mənə daha dərindən başa saldı elə atmadı. Və Şamaxı daxilində elə bilirlər ki, mən Şamaxının dağ tərəfindənəm, Pirqulu dağın ətəyindən çox səfalı. Onu Şuşa ilə eyniləşdirirlər havasını o kəndin, siz kəndindən oradanam. Və kökümüz də orada olub uzun müddət, yəni 9-cu babama qədər, ondan əvvəli Dağıstandan gəlib. Dağıstandan ora sürgün olunublar çar tərəfindən. Mənim araşdırmama görə Şeyx Şamil tərəfdarı olduğuna görə olar o bilər. Çünki həmin illərə düşür. Gəlib orada kök salıblar. Yəni oradakı köçəri tayfalara, yəni tərəkkəmə tayfalarına, hansı ki onlar vuruşqan igid püç tayfalarıdır, mənim onlara dəxlim yoxdur. Onlar Şamaxda iki tayfa var. Padar tayfası, Qürçü tayfası. Şamaxlılar elə verdi ki, mən onlardanam. Amma Şamaxıdan kənar olanlar dərhal elə düşünürdü ki, mən Naxçıvanlanam, yaxud bəzilər də Qarabağdan hesab edirdilər. Bu da, hətta bir dəfə də Türkiyədən mənə bir məktub gəldi. Sən demə, Türkiyədə bir elatlı soyadı var imiş, kiçik bir nəsil var imiş. Onlar da maraqlandılar ki, sizin bizimlə bir əlaqəniz var mı? Dedim, yox, heç bir əlaqə yox. Amma mənə xoşdur. Elat, el oba mənasından çox az fərqlənir, fərqi yoxdur, bu ülkün keçmişində bu var. Burada bizim bir qonağımız var, qonağımız çox bizim üçün dəyərli bir insandır, Elxan müəllim də yaxından tanıdığı bir insandır, o danışmaq istəyir. Şimdi? Siz de kim olabilir? Hal-hazırda mikrofonla bağlı biraz problemi var. İsteyir ki o koşulsun. Salam aleyküm. Salam. Necə Səfan mənim? Salamlayıram buradan hörmətli yazıcımızı. Sağ olun, sağ olun. Proyektin təşkilatçılarına, təşəbbüskarlarına minnətdarlığımı bildirirəm. Bu gənc nəsli tərbiyə eləmək bizim borcumuzdur. Biz bugün onlara necə örnək olsuq, onlar da o cürdə həyatlarını davam edəcəklər. Və Elxan Elatdə elə bir yazısıdır ki,
elə bir insandır ki, yəni öz əsərlərində, öz romanlarında qəhrəmanın onun xalqın içindən, xalqdan çıxan bir qəhrəmandır. Yəni mənəm, sənə, sənsən, odur, bizik. Yəni göstərir ki, bizim qəhrəmanlarımız heç hardan gəlir. Yəni öz içimizdən, özümüzdən formalaşır. Elxan müəllim bunu oxucusuna çatdıran bir oxucudur. Mən sizə Elxan müəllim uğurlar arzu edirəm. Yeni əsərlər arzu edirəm. Arzu edirəm ki bu bizim bu əzimkar qələbəmiz, parlaq qələbəmiz sizin romanlarda, oradakı hər bir döyüşçümüzün bizim həyatı, oradakı döyüş yolu bir qəhrəmanlıq sallanmasıdır. Biz bunu sizdən gözləyirik ki, sizin romanlarda bizim bu gənclər, cavanlar, bizim bu yeni yetmələr oxusunlar və bu tərbiyədə, bu əhval-ruhiyyədə böyüsünlər, vətənpərvərlik belə formalaşsın. Bu hər bir şeyin bir rolu var o vətənpərvərliyin formalaşmasında. Sizin əsərlərinizin çox böyük bir rolu var. Mən sizə bu yolda uğurlar arzu edirəm. Çox sağ olun, çox şad oldum. Səsini eşitməyə dediyin sözlərə. Çox sağ olun. Uğurlar. Sağ olun. Sağ olun. Çox təşəkkür edirəm. Bəli, buyurun, Amik. Hər kəsə təşəkkür edirəm. İndi isə biz sözü Məmmədli Qadana veririk. Qidan, buyurun, söz sizin. Çox sağ olun, Namik. Sizin Seçilmiş Ceza adlı əsərinizi ailəvicə oxumuşuq və çox həyəcan verici bir əsərdir. Sualım belə olacaq ki, Seçilmiş Ceza əsərini yazmağa başlayarkən əsərin sonunu əvvəlcədən müəyyənləşdirmişdiniz, yoxsa əsərin girişindən asılı oldu? Mən yazmağa başlayanda bütün romanların axırını düşünürəm. Bildiyimə, eşitdiyimə görə yazıçılarda heç də hamısında belə deyil. Hər kəsin öz yolu var. Bəziləri deyir ki, yazıram və ondan sonra hadisələr özü mənə aparır, obrazlar bəzən öz başına hərəkət edirlər. Bu məndə olmur açığı, yəni nə dərəcədə yaxşı ya pis bilmirəm. Sözün əvvəlində o riyaziyyatdan ki, misal çəkdi. Mütləq çetioloji planı çəkilməlidir əsərin sonuna qədər. Məsələn, Qan Ləkəsi romanı ən qalın romanındır. Müxtəlif nəşriyyatlarda çap edəndə onun şriftlərinin böyük-kiçiyinə görə səhifələr dəyişilir. Mən gördüklərimdən məsələn 700 səhifədən artıq olan var, 650 səhifə olan var. Eyni romandır. Məsələn, orada ən sonu belə qurtarır ki, Ələmdarın anası onu yola salanda həmişə onu söyən, döyən ana bu dəfə ürəyinə damıb ki, çox qorxulu bir əməliyyata gedir. O baxımdan arxasıyla su atıb, get sən Allaha tapşırıram, sözü ilə qutarır. Mən o sözü də əvvəldən bilirdim romanı yazmağa başlayanda. Təşəkkür edirəm. İkinci sualım da belə olacaq. Bu əsər real hadisələr əsasında yazılıb, yoxsa tamamilə sizin təxəyyülünüzün məhsuldur? Seçilmiş cəza? Bəli. Seçilmiş cəza təxəyyüldür. Ancaq orada ayrı-ayrı kiçik epizodlar, hadisələr ki var. Bu da yenə mənə aiddir. Başqalarım bilmirəm nə dərəcədə, hansı yazıçıların öz sirləridir bunlar. Amma mən ayrı-ayrı epizodları həyatdan birbaşa götürülmə də bəzən ora qoyuram, yeri gələndə. Məsələn, 14-cü adamla danışdılar biraz əvvəl. 14-cü adamda orada əsərin qəhrəmanı olan Firdovsinin başına gələn ümumi əsas hadisələr, sözsüz ki, təxəyyül məhsuludur, amma onun universitetdə oxumağı, orada bəzi imtahan gedişindəki hərəkətlər filanlar olmuş, hətta bir çoxu özümün başıma gələn hadisələrdir ki, olduğu kimi orada vermiş. Təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirik. İndi isə biz sözü Qasımova Laləyə veririk. Buyurun, Lalə. Təşəkkür edirəm, Namik. Salam, Elxan müəllim, mən sizi görməyəmə şadam. Roman yazmağa başlayarkən təsirində olduğunuz bir yazıcı olur. Yazmağa başlayarkən artıq mən təsirində olduğum, yəni nəsə götürdüyüm yüzlərlə yazıcı olub. İnsan bəzən bilmir ki, nəyi kimdən götürür. Amma necə ki, arı
hal düzeltmek için benim bildiğim məlumata göre bir kadar inandırıcı olmasa da bir gündə arı bəzən milyon çiçəyə qona bilir və onlardan topladığın gətirib çox kiçik bir damcı bala çevirir. Yatçı da çox oxuduğu kitablardan, gördüklərindən yığır, beynin bir alt katı deyilən bir şuuraltı yer var. Orada illərlə qalır və yazanda oradan istifadə edirsən, amma bilmirsən ki, hansı ardan gəlir. O baxımdan məndən əvvəl olan yatçılarının hamısına borcluyam, yəni çox az da olsa kimdənsə nəsə götürmüşəm. Bəzisi çox əhəmiyyətlidir, bəzisi o qədər də əhəmiyyətli deyil, axır ki, nəsə götürmüşəm. Ancaq təsir baxımından, yəni məni yatçılığa təhrik etmək baxımından Jack London'un Martin Eden əsəri daha böyük rol oynayır. Çünki orada da bir əzab əziyyətlə gəlib yatçı olan bir insandan bəhs olunur. Çox sağ olun. Mənim ikinci standa olar ki, sevdiyiniz romanınız hansıdır? Sevdiyim başqalarından üstün tutduğum elə bir roman yoxdur doğrusu. Necə ata övladlarında fərq qoymadığı kimi, yatsı da yəqin ki, fərq qoymamalıdır. Amma yazılarımın bir çoxu dedektivdir, düzdür, orada da tərbiyəvi məsələlər var. Amma buna baxmayaraq, əksəriyyətin mən heç vaxt təbliğ edib deməmişəm ki, xaş edirəm, oxuyum. Heç vaxt bu söz deməmişəm. Amma elə romanım var ki, mən onu deməyə məcbur olmuşam. Deməli, belə çıxıcılara daha yüksək önəm verirəm. Nə mənada? Məsələn, tutaq ki, gənclərimizin ermənilərin xislətin dərindən öyrənmələri üçün xəstə ruhları istəmişəm ki, oxusunlar və demişəm. Cəhənnəmdən gələn səsi istəmişəm ki, oxusunlar. Bugün vuruşan, şəhid olan və yaxud qazi kimi, qəhrəman kimi qayıdan əskərlərimiz içində o qədər çoxluq təşkil edir ki, artıq mən bir çoxlarının adını da unutmuşam. Onlar etiraf ediblər ki, cəhənnəmdən gələn səsi oxumaqla düşmənə olan nifrətləri, əzimkarlıqları daha da güclənib və hətta biri belə bir söz işlətdi ki, artıq döyüş başlayıb əlimizdə avtomat düşmənin üstünə gedəndə yadıma düşüb o cəhənnəmdən gələn səsdə oxuduğum bəzi məsələlər. Onda deyir, daha nifrətlə, daha heç nə düşünmədən atılmışam düşmənin üstünə. Məncə bu fərqləndirmək deyil. Burada elə sizin də olan o vətənpərvərlik hissinin yüksək olmasıdır ki, bu fərqləndirmişsiniz. Sadəcə siz uşaqlara, gənclərə onu aşılamaqda yəni qərarlı olduğunuza görə bunu məsləhət görürsünüz. Bu fərq deyil. Sadəcə olaraq yenə dediyim kimi o vətənpərvərlik hissidir. Mən bayaq istədim qeyd eləyəm ki, siz deyəndə ki, mənim əsərlərimin 60-70% oxuyublar qazilər, əskərlər. Məhz oradan bəhrələnirlər uşaqlar, doğrudan da əsərlərdən bəhrələniblər. Görünür ki, onların yəni döyüşə getməyində rol oynayıb bu əsərlər, müəyyən qədər yəni oynayıb, mən elə gəlir ki. Yəni, bu fərq deyil, mən elə başa düşürəm. Bu elə o sizdə olan vətənpərvərlik istidir. Mənim yadımdadır, deməli, atam sağ idi, elə Mübariz İbrahimov haqda kitabı oxuyanda. Mən Bakıdayam, o rayonda zəng gəldi, götürdüm, gördüm ki, 80 yaşında adam, 55 il məktəb direktoru işləmiş, ziyalı adamdır, hiddətindən danışa bilmir. Kitabı qutaran kimi zəng eləməmişdi. Bir müddət düşünüb sonra hələ, yenə də bu özünə gələndən sonra zəng eləmişdi. Mənə konkret tələb edirdi məndən, açıq aydın deyirdi ki, Müdafiə Nazirliyində sənin tanışın varsa, o tanışından istifadə elə 80 yaşım olmağına baxmayaraq, mənə avtomat verib səngərə göndərsin. Mən onu çox çətinliklə başa saldım ki, o tanış işi deyil, heç kəs bu yola getməz. 80 yaşında bir adamı əskər kimi əlinə avtomat verib ziyalını hadisən qazanmış bir məktəb direktorunun, hər kəsin öz yeri var, hər yaşın. Hətta bir dəfə, qoy onu da deyim, bir böyük bir mötəbər görüş idi universitetlərin birindən, unutmuşam hansı universitet idi. Zal dolu, bir nəfər durdu, bir tələbə bir sual verdi ki, Elxan müəllim, siz müharibə olsa, başlasa, siz gedərsinizmi döyüşə? Mən əsl cavabı sonra verdim, amma ilk dediyim cümlə bu oldu ki, Allah eləməsin,
o vəziyyət olsun ki, mən döyüşə getməli olur. Hiss etdim ki, çoxu başa düşmədi. Dedim, indi mən izah edəcəm sizə nə deyəcəm. Birincisi, bizim çox qüdrətli ordumuz var. O orduda daimi qalan, döyüşən zabit və əskərlərimiz var. Bu, özü Ermənistanı darmadağın eləməyə bəsdir. İkincisi, 18 yaşı çatıb o gedən cavan uşaqlar ki var, əskəridə. 2 ildən sonra evə qayıtacaqlar. Hal-hazırda onlar da əskəridədirlər. Əllərində avtomat məşq keçirlər. Allah göstərməsin. Gərək bunlar hamısı şəhid ola qutaraq ki, ondan sonra da 30 yaşındaları apararlar. Onlar da o cür, bunlar da belə. Gəlib axırı növbə çata 50 yaşında, 60 yaşında adamlara. Deyirəm, o mənada deyirəm ki, Allah eləməsin olsun. Amma deyirəm, sualın cavabı belədir ki, nə burada yalandan şirtmə bir söz deməyəcəm sənə, nə başqa bir şey. Müharibə çox ciddi və sərt bir şeydir. Özbaşınalıq sevən bir şey deyil. Buna görə də orada Ali Başkomandanın əmri hər kəs üçün bir mənalı olaraq qanun olmalıdır ki, müharibədə qalib gələsən. Deməli, yaşından asılı olmayaraq, sizə 80 yaşın olsun. Əgər məsləhət görüb məni çağırsalar, mənim heç yox deməyə, bir an belə tərəddüd etməyə nə ona vicdanım yol verməz, nə də heç ona cəsarətim yol verməz. Yəni, əmr gəldisə, deməli, getməlisən, vətəni xilas etməyə. Mən elə gəldi ki, o cavabından razı da qaldılar, anladılar nə demək istəyirəm. Sağ olun, həqiqətən də doğru bir cavabdır ki, yəni onu çox adam başa düşməsi ki, Allah eləməsin. Çünki o qədər ordumuz, gənclərimiz, zabitlərimiz var, Allah eləməsin. Buyur, Namik. Təşəkkür edirəm. Biz sual verməsi üçün indi sözü veririk. Məmmədova Elladaya, buyurun Ellada. Sağ olun, Namik. İlk olaraq bunu demək istəyərdim ki, sizin kimi bir şairlə, sizin kimi bir yazıçı ilə görüşmək bizim üçün çox böyük bir şərəfdir. Sualıma gələcək olarsaq da, Məhəbbətin Gizli Kodu əsərini yazarkən nə hisslər keçirdiniz? Orada nə varsa o hisslərin hamısını keçirirəm də. Yəni, o demək çətindir ki, bir romanı yazanda hansı hisslər keçirsən. Amma o roman, mən bir növ eksperiment kimi istədim ki, dedektiv aləmində, dedektiv janrında bir yenilik edəm. O yenilik də bundan ibarət olsun ki, nə qədər dünyada dedektiv yazılıbsa, sözsüz ki, sonunda cinayət açılıb, cinayətkar təqdim olunub oxucuya. Məlum olub ki, budur cinayətkar. Mən düşündüm ki, bu dəfə ipucu verim, amma o qədər yaxın ipucu verim ki, o da əlbəttə yaxşı alınmaz. Sabah yazıcı hər kəsin yanında gedib oturmayacaq kitab oxuyanda ki, oxu bilmədiyi məndən soruş. Deməli, yazıcı bugün var, sabah yoxdur. Gələcəkdə də bu kitabı oxuyan özü anlamalıdır, heç kəsin kömək olmadı. Ona görə o ipucun bir qədər çox verməyə çalışdım orada, həqiqətən də çox verdim ki, mən deməyim cinayətkar, amma tapmağı da hamı tapsın, uşaqdan böyüyər. Lakin sonradan peşman oldum, çünki mənim rəsmi Instagram səhifəmə o qədər məktublar gəldi ki, qatil kimdir? Və köməkçi yorulmuşdu onlara cavab verməkdən. Qatil Qasımlı yazmırdı mədəni şəkildə, Qasımlıya hörmət olduğuna görə. Hamısına belə cavab verirdi ki, orada Bədiri öldürən Qasımlıdır. Yəni, o eksperimentin belə deyə də alınmadı. Əslində, çox xoş olardı ki, doğrudan da bir yenilik kimi ki, yazıcı qatili özü vermir, oxucunun öhdəsinə buraxır, oxucu onu tapmalıdır, hökmən tapsın. Təəssüf ki, çoxu tapa bilmədi. İndi oxucuların da hamısı eyni səviyyədə deyil. Əlbəttə, hamısına mənim hörmətim xalqımın nümayəndəsi olduğuna görə demiyorlar ki, eyni dərəcədədir. Amma oxucuların da anlayanı var, gec anlayanı var, heç anlamayanı var. Çox sağ olun. Sağ olun. Məktəbdə ədəbiyyatı elə öyrənmək lazımdır ki, sonradan biz yazıçıların da başı o qədər ağrımasın. Yəni, bəzən elə adama rast gəlirsən ki, onlar ümumiyyətlə belə çıxır ki, mənim kitabımı oxuyurlar. Necə oxuyurlar bilmirəm. Biraz bu həm qürur duymalı bir şeydir. Həm də bir qədər də təəssüf var burada. Oxuyurlar mənim kitablarım, amma ədəbiyyatdan heç bir anlayışları yox. Təşəkkür edirik. İndi isə chat bölməsində sizə belə bir sual ünvanlayıb Nigar. Qambay Qasımlı obrazı həqiqətən varmı? Yəni, prototip əsasında yaradılmış obrazdır, yoxsa təxəyyülünüzün məhsuludur? Təxəyyülün məhsuludur. Təxəyyülün məhsuludur. O ilk başlayanda 2001-ci ildə, 2000-ci ildən artıq düşüncələr başlamışdı. Deməli, 20 il bundan əvvəl başlayanda
Mənim heç şəxsi bir polis tanışım da yox idi. Yalnız atamın dostlarından, tanışlarından evə qonaq gələndə gördüm ki, bu polisdir. Onlara da heç vaxt cəsarət tapmamışdım ki, yaxınlaşam deyəm ki, mən dedektiv yazmaq istəyirəm bir gənc kimi. Mənə bəzi suallarıma cavab verə bilərsinizmi, kömək edə bilərsinizmi? Utanırdım ki, deyər ki, əşiyo, bilmək olmaz səndən Conan Doyle olar, nəsə də, içində bir istehsal göstərir. Ona görə də tam müstəqil, özüm öz aləmimdə, özüm düşündüm, adında, soyadında, xarakterində, taleyimdə, yəni ona verdiyim taley, valideynlərin uşaqken itirməyi, Moskvada əskərliyə getməyi və s. Hamısı bunlar heç bir prototipdən yox, bir başa təxəyyülməzdir. Təşəkkür edirik. İndi isə biz sözü Abbasov Royala veririk. Buyurun, Royal. Yaranmış texniki problemlərə görə Royalın sual verə bilmir. İndi isə biz keçirik növbəti iştirakçımıza. Qasımova Sevinç, buyurun. Təşəkkür edirəm, Namiq. Əvvəlcə İlxan müəllimi, salamlayıram. Sizinlə tanış olduğuma çox şadam. Əvvəlcə birinci sualımı vermək istəyirəm. Diləmci qadının sirri adlanan romanınızı real həyatdan götürmüşsünüz, yoxsa öz düşüncələrinizi ilə yazmışsınız? O da yenə oradakı cinayət, onun açılmağı, o dilənçi qadının özü, taleyi, bunlar təxəyyüldür, yəni yatsının düşündüyüdür. Amma bir şey anlamaq lazımdır ki, əslində bunlar eyni zamanda həyatdan götürülür. Amma həyatdan götürülmək iki cürdür. Bir, kopyalamaq, yəni foto kimi, foto sənəti kimi nə var, səndən asıl deyil, onun müəyyən bir qüsuru varsa, o da düşəcək hər şey olduğu kimi, bir yarpaq. Düşübsə üstünə adamın fotoda o da görünəcək. Bir də var ki, yazıçı həyatı görür, təcrübə qazanır, oxuduğu kitablardan və insanların arasında yaşamaqdan, o baxımdan mən həmişə deyirəm ki, 30 yaşından gənclərin yazıçı olmağı bir qədər şübhəlidir. Yəni, mən şübhə ilə yanaşıram. Mütləq həyat təcrübəsi olmalıdır. Həyatdan götürdüklərini təxəyyülün hesabına sən, bədii, obrazlı dildə verirsən. Bunu bir qədər anlatmaqda mən də çətinlik çəkirəm. Və çalışın, bunu anlaya biləsiniz. Mən sual verirlər, həyatdan yoxsa təxəyyül? Mən deyəndə təxəyyül, bəs bunu səhv başa düşür ki, hamısı əslində yalan palandı. Yox, həyatda ola bilməyəcək bir şeyi mən heç vaxt yazmıram. Və elə ona görə də mən Qasımlı obrazım rayonda kiçik bir kənddə oturub düşünüb yaratmışam, amma Bakıda 7-8 o cür adam tapıblar, ortaya çıxarırlar ki, elə bil siz bunu yazmışsınız. Ələmdarı sonradan yaratdım, Bakıya köçəndən sonra. Ələmdar obrazını özlüyümdə yaratmışam, ondan sonra neçə-neçə oğullar ortaya çıxır ki, baxıb görürsən ki, eyni ələmdardır. Belə çıxır ki, bu yazıcı bunu təxəyyüldən götürübsə də, özünün bu vaxta qədər gördükləri, oxuduqları ən əsas da görmək və oxumaq ikinci dərəcəlidir yazıcı üçün. Duyduqları. Mən Xocalı faciəsini görməmişəm. Xocalıdan çox-çox uzaqda olmuşam və heç Xocalının özünü də bugünə qədər görmüşəm. Ancaq məsələ burasındadır ki, mən orada baş verənləri öyrəndim və əsas odur ki, duydum. Duydum, sarsıldım. Orada olanlardan da artıq qorxu keçirdim, orada olanlardan da artıq hiddət keçirdim, düşmənə qarşı nifrət, fəryad. Bunların hamısının o qəlbində yarandı ki, mən onu yaza bildim. Amma ola bilər ki, azacıq bir yatçılıq istedadı olan Xocalı sakini oradan bir təhər canım amma yaza bilməzdi bəlkə də. Belə ola bilər. Çinarə xanım, ciyə səsə vaxt yenə bitir. Mikrofon bağlamışsınız siz. Üzr istəyirəm. Sizin vaxtınız varmı? Biz növbətə bir link ataq, yoxsa yekunlaşdıraq sizinlə görüşüb? Mənim vaxtım var, vaxtım var. Çox təşəkkür edirəm. Çünki uşaqlarımız var. Onlar hamısı sual vermək istəyir, hamısı istəyir. Chat bölməsində sual veriblər onun üçün. Çox təşəkkür edirəm anlayışınız üçün. Növbətə linkə yollayırıq uşaqlar. Oldu. Təşəkkür edirəm.